Salam değerli izleyiciler. Fevral ayının 26'sı 2024. yıl saat 16:30'a qədər olan xəbərləri diqqətinizə çatdırıram. Bugün ermənilərin Xocalıda törətdiyi soyqırımdan, faciədən 32 il ötür. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Xural İnternet Televiziyasının həbsdə olan rəhbəri Əvəz Zeynallı və Elnur Şükürovun cinayət işi üzrə məhkəmə prosesi yekunlaşıb. APA-nın məlumatına görə bugün Bakı Ağır Cinayətlər Məhkəməsində Hakim Əli Məmmədovun sədrliyi ilə keçirilən iclasda təqsirləndirilən şəxslər son söz deyiblər. Onlar məhkəmədən bəraət istəyiblər. Daha sonra məhkəmə müşavirəyə gedib, müşavirədən sonra hökm elan edilib. Hökmə əsasən Əvəz Zeynallı 9 il, Elnur Şükürov isə 4 il müddətinə azadlıqdan məhrum edilib. Prokuror Əvəz Zeynallının 10 il, Elnur Şükürovun isə 5 il azadlıqdan məhrum edilməsini istəmişdi. Qeyd edək ki, Əvəz Zeynallıya Cinayət Məcəlləsinin 178.2.1, 311.3.2, 311.3.3, 311.3.4, 32.4, 312.2 və 312-1.1-ci maddələri Elnur Şükürova isə həmin məcəllənin 178.2.1, 32.4, 312.2 və 312-1.1 və digər maddələri ilə ittiham irəli sürülüb. Dövlət Komissiyası Xocalı rayonu ərazisində tapılan kütləvi məzarlıqda Natiq Qasımovun meytinin aşkar edilib edilməməsi ilə bağlı məsələyə aydınlıq gətirib. Əsir və itkin düşmüş girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyası işçi qrupunun rəhbər müavini Eldar Səmədov APA-ya açıqlamasında deyib ki, Qarabağ müharibəsində itkin düşmüş bütün Azərbaycan vətəndaşlarının axtarışları davam etdirilir. Bu çox mürəkkəb prosesdir. Bu il 9 fevralda qazıntı prosesində Xocalı soyqırımı zamanı qətlə yetirilmiş vətəndaşlara aid olduğu ehtimal edilən 8 nəfərdən artıq şəxsin meytinin bastırıldığı kütləvi məzarlıq aşkar edilib. Dövlət Komissiyası 1-ci Qarabağ müharibəsində itkin düşmüş bütün Azərbaycan vətəndaşlarının həmçinin Natiq Qasımovun axtarışlarını davam etdirir. Natiq Qasımov, dəyərli izləyicilər, hər biriniz yəqin ki, bu fotonu xatırlayırsınız. Və deməli, komissiya rəhbərinin müavini həmçinin qeyd edir ki, bu mövzuda daha təmkinli olmalıyıq. Qalığın məzardan tapılması hələ ilkin mərhələdir. Bundan sonra isə digər proseslər başlayır. Dəyərli izləyicilər, bir son dəqiqə xəbərini diqqətinizə çatdırın. Biraz öncə Xəzər dənizində zəlzələ qeyd alınıb. Bu barədə Respublika Seismoloji Xidmət Mərkəzi məlumat yayıb. 3,3 magnitudalı zəlzələnin yerin 52 kilometr dərinliyində baş verdiyi bildirilir. Fevralın 26-sında saat 13:45 radələrində Bakı Sərnişin stansiyada Stadler qatarı manevr edərkən kontakt şəbəkəsində qısa qapama baş verib. Bu barədə Azərbaycan Dəmir Yolları məlumat yayıb. Nəticədə qatarın damında tüstülənmə müşahidə olunub. Qatar heyəti tərəfindən yanğından mühafizə vasitələri ilə hadisənin qarşısını operativ olaraq alıb. Qeyd edək ki, depoya gedən qatarda sərnişin olmayıb, hadisə nəticəsində xəsarət alan yoxdur. Putin-Erdoğan görüşü prezident seçkilərinə qədər olmayacaq. Bu barədə Putinin mətbuat katibi Dmitri Peskov bildirib və qeyd edib ki, amma görüşə hazırlıq gedir. Qeyd edib ki, Rusiyada prezident seçkiləri martın 15-dən 17-sinə qədər keçiriləcək. Fransanın Azərbaycandakı səfirliyi Xocalı soyqırımının 32-ci il dönümü ilə bağlı paylaşım edib və səfirliyin rəsmi hesabında olunan paylaşımda qeyd olunur ki, bugün Xocalı faciəsini yad edən bütün Azərbaycan xalqının qəminə şərikik. Belə vəhşiliklərin bir daha təkrarlanmaması üçün regionda sülhün bərqərar olması üçün çalışmaq lazımdır. Çox qəribə bir paylaşımdır, şəxsən mənim üçün belə deyə paradoksaldır. Əgər Fransa bunun ermənin vəhşiliyi, məhz vəhşiliyi olduğunu bilirsə, niyə Ermənistanı silahlandırır? Digər tərəfdən isə Fransanın özünün də Afrikadakı vəhşilikləri hələ də dünyanın yaddaşında. Dəyərli izləyicilər, bu saatda məlumatlarımız bu qədər. Növbəti videolarımızı izləmək üçün YouTube kanalımıza abunə olun. Həmçinin TikTok səhifəmizi burada üstə gəl işarəsi plus düyməsi görürsünüzsə vuraraq izləyə bilərsiniz. Hələlik.